başlayan Səməd Seyidov uzaqlaşdırılandan sonra o yerdə Çingiz Qəmizadə və Nadir Gəncəy təyin olunub. Sizcə bu təyinatlardan sonra hansı bir dəyişikliklər ola biləcək? Ümumiyyətlə başa düşürəm, təbii ki, yəni rotasiya elə də pis proses deyil. Yəni heç kəs heç bir vəzifədə əbədi deyil. Amma nəzərə almaq lazımdır ki, Səməd Seyidov yüksək səviyyəli professionaldır və mən elə başa düşürəm, Səməd Seyidov elə uzaqlaşdırmaqlarında əsas məqsəd də yəni Azərbaycana zərbə vurmaqdır. Çünki bilirdilər ki, Səməd Seyidov Aşbada təkcə Azərbaycanın siyasətinin reallaşmasında deyil, ümumiyyətlə Aşbanın özünün daxilində baş verənlərdə kifayət qədər məlumatlı, səriştəli, bacarılı adam idi. Səməd Seyidov Aşbanın daxilində faktor idi. Onu yəni məhz bu parametrinə görə oradan uzaqlaşdırdılar. İndi bizim tərəfdən yeni adamlar təyin olunub, buna da sevinmək lazımdır. Çünki Səməd Seyidov da birdən-birə gəlib bu yerə çıxmamışdı ki, o da elə işdə gəlib çıxmışdı. Mən Qənizadiyə uğur arzulayıram. Öbürləri hamısına uğur arzulayıram və arzulayıram ki, zaman gəlsin, onların deyək ki, gördüyü iş Səməd Seyidovun işinə müqayisə olunsun və Allah vaxt da gəlsinlər, Səməd Seyidovu da ötüb keçsinlər. 3 gün öncə Aşbada Azərbaycandakı siyasi məhbus məsələsini araşdırmaq üçün yeni mərzəçi təyin olunub. Buna münasibətiniz nədir? Məsələ deyim, yəni əslində elə Aşbanın işi odur. Yəni təkcə bizlə bağlı deyil. Aşbanın Azərbaycanla bağlı fəaliyyətini kontekstdən çıxartmaq lazım deyil. Ermənistan neçə ildir çalışırdı ki, ümumiyyətlə Aşbadan Ermənistana mərzəçilər gəlməsin. O gördünüz Ermənistana da mərzəçilər göndərdi. Yəni bu insan hüquqları demokratiyadan başqa Aşbanın başqa bir işi yoxdur. Aşba enerji layihəsi müzakirə edə bilməz. Aşba deyək ki, iqtisadi layihə müzakirə edə bilməz. Aşba nəqliyyat məsələlərini müzakirə edə bilməz. Aşba ilə yanaşığından belə demək mümkünsə bu işlə məşğuldur. İndi Azərbaycana qarşı mərcəçi, Azərbaycan əlaqəli mərcəçi təyin olunubsa, deməli belə demək, onlar hesab edirlər ki, predmet var. Mənlə başa düşürəm də Azərbaycan isə gələndən sonra Azərbaycanda bizim rəsmlərlə, qeyri-hökumət təşkilatları ilə görüşəndən sonra mənlə başa düşürəm fikirlərində dəyişiklik olacaq. Amerikalı Konqresinə yeni layihə hazırlayıb və Konqresə təqdim edəcək. Bu layihə ondan ibarətdir ki, Azərbaycanlı məmurlara qarşı sanksiya tətbiq edilsin. Sizcə bu qəbul olarsa hansı dəyişikliklər olacaq və Azərbaycan hansı addımlar ata bilər? Arzu eləyərdim ki, yəni o cürə qanun olmasın, arzu eləyərdim ki, bizim məmurlar yaranmış vəziyyəti real dəyərləndirsinlər və önləyici tədbirləri açsınlar. Çünki Azərbaycanlı məmura qarşı əgər sanksiya tətbiq olunursa, bu Həsənov Həsən Həsənoğluna görə, Məmmədov Məmməd Məmmədoğluna, Cəfərov Cəfər Cəfəroğluna görə tətbiq olunmur. Məhz Azərbaycana görə tətbiq olunur. Azərbaycan Respublikasının məmuru olduğuna görə tətbiq olunur. Ona görə yəni, təmsil bizim məmurlar dərk eləsinlər ki, yəni onların artıq sifəti, siması, milli simadır, dövlət simasıdır və çalışsınlar ki, dövlətin adına, yəni belə deyək də, xələl gəlməsin. Ona görə mənə başa düşürəm, məmurlarımızın kifayət qədər bacarığı var, məmurlarımızın kifayət qədər imkanı var. O, Maqnitski qanununa bənzər qanunun Azərbaycan üzrə reallaşmasına imkan verməyəcəklər. Azərbaycan Rusiya deyil, Azərbaycan Rusiyadan tamamilə fərqli deyək ki, parametrədə yaşayan dövlətdir. Sizcə bu qərar qəbul olundan sonra Azərbaycan parlamentində də ABŞ-a qarşı sanksiya qəbul oluna bilər? Mən düşünmürəm elə, çünki ABŞ və Azərbaycan ayrı-ayrı deyək ki, çapda olan dövlətlərdir. Biz can atırıq ABŞ-a səfər eləyək, ABŞ-a gedək, ABŞ-la rəqəmimiz olsun. ABŞ isə nəinki Azərbaycan, Azərbaycandan da qat-qat böyük dövlətlərə heç deyirə gəlmə, gəlməyəcəksən və yaxud gəlmirəm sənə rəzə, neyəcəksən ki mənə. Yəni bu amilləri nəzərə almalıyıq, ona görə o önləyici tədbirlərimiz qabaqda olmalıdır ki, yəni eləməliyik ki, məsələlər bu yerə qədər gəlib çıxmasın.